Modulda fx üste gerek modulda jx beraberdir hx şeklinde verilen tənliklərin həllini konkret bir misalla izah edək. Məsələn, modulda x üstə gərək 2 üstə gərək x üstə gərək modulda 4 bərabərdir 2x üstə gərək 6 tənliyini həll edək. Modul ifadələrini sıfırə çevirən ədədləri tapılır. Yəni, buradan ilk növbədə x üstə gərək 2 bərabərdir 0-a. Buradan x 1 bərabərdir mənfi 2 olacaqdır. Və x üstə gərək 4 bərabərdir 0. Buradan isə x 2 bərabər olacaqdır mənfi 4-ə. Və bundan sonra ədəd oxunun üzərində intervallara tapdığımız kökləri intervallara ayırıb modul tənliyin burada birinci halda modul tənliyimizə mənfi 4-dən kiçik qiymətlər verəcəyik. Yəni x kiçikdir mənfi 4 halına baxacağıq. O zaman burada mənfi 4-dən kiçik olduqda işarələr əksinə olaraq dəyişiləcək, mənfi olacaqdır. Üstə gərək, mənfi x üstə gərək 2 çıxılsın, x üstə gərək 4, bərabərdir 2x üstə gərək 6 olduqda. Burada nə isə mənfi x tapdaq ki, x1 bərabərdir mənfi 3 qiymətini. Mənfi 3 qiyməti bizdə x-in mənfi 4-dən kiçik qiymətləri aralığına düşmədiyi üçün burada x bərabərdir mənfi 3 tənliyimizin həlli deyil. Tənliyimizin həlli deyil. Növbəti aralığımız isə mənfi 4 və 2 aralığına bax, mənfi 2 aralığına baxacağıq. Yəni, x böyükdür, bərabərdir mənfi 4-dən, kiçikdir mənfi 2 olduğu aralıq. Mənfi 2 qiymətinə baxdıq. x2 bərabərdir mənfi 2 kökünü tapdıq. Və araşdırılan aralığa baxdıqda görəcəyik ki, mənfi 2 qiyməti bizim aralığa daxil deyil. Çünki biz x-in mənfi 4-dən böyük, 4-dən kiçikdir aralığını götürdüyümüz üçün bu aralığa daxil olmayacaqdır. Deməli, mənfi 2-də tənliyimizin həlli deyil. Üçüncü halda isə x böyük bərabərdir mənfi 2 şərtində modul tənliyini durandı. 0 bərabərdir 0 bərabərliyin alındığından 3-cü halın x böyük bərabərdir mənfi 2 olacaqdır. 1-ci, 2-ci, 3-cü hallarda alınan hədlərin kəsişməsi olacaqdır. 2 mənfi 2 müsbət sonsuzluq aralığı. Cavab mənfi 2 müsbət sonsuzluq aralığı olacaq. İrrasional tənliklər. N-ci dərəcədən kök altında bərabərdir 0, fx bərabərdir 0 tənliyin əldi. Fx bərabərdir 0 olacaqdır. İkinci, n-ci dərəcədən kök altında fx bərabərdir a tənliyində a böyük bərabərdir 0 şərti ödənilməlidir. Rasional tənliyi üçün n cüt ədəd olduqda, burada n cüt ədəd olduqda
fx böyüktür, bərabərdir 0 olacaq və fx bərabərdir a üstü n olacaqdır. Əgər n tək ədəd olarsa, o zaman bu təmliyin həlli fx bərabərdir a üstü n olacaqdır. Üçüncü, a böyükdür 0 və n cüt ədəd olarsa, n-ci dərəcədən fx bərabərdir mənfi a tənliyinin əgər a böyükdür 0 və n tək ədəd olarsa, n-ci dərəcədən fx bərabərdir mənfi a tənliyinin həlli fx bərabərdir mənfi a üstü n olacaq. Əgər n cüt ədəd olarsa, n-ci dərəcənin fx bərabərdir jx tənliyinin həlli fx böyük bərabərdir 0, jx böyük bərabərdir 0 və fx bərabərdir jx-in üstündə n şəklində olacaqdır. Əgər n tək ədəd olarsa, o zaman n-ci dərəcənin fx bərabərdir jx tənliyinin həlli fx bərabərdir jx-in üstündə n kimi bir məhsulu tənliyə gətirilən məsələlərin həlli. Bir məhsulu tənliyə hansı məsələlər gətirilir? Yaş məsələləri, hərəkət məsələləri, işçi, hovuz məsələləri. Yaş məsələlərini həll etməyin standart qaydaları var. İki adamın arasındakı yaş fərq zaman keçdikcə değişməz. İki adamın yaşlarının cəmi T ildən sonra 2T qədər artar. Bir adamın yaşı X olarsa, T ildən sonra 2x üstə gedək t. T il öncə isə x çıxılsın t olar. N sayda adamın yaşlarının cəmi x olarsa, t ildən sonra onların yaşlarının cəmi x üstə gedək n t olacaqdır. T il öncə isə x çıxılsın n t olar. Hərəkət məsələləri. Hərəkət məsələləri s bərabərdir v t düsturundan istifadə olunur yaxud v bərabərdir s bölünsün t sürətin düsturundan istifadə edilməklə yazılır. Burada s yoldur, t zaman, V isə sürətdir. V isə sürətdir. Və yolun, zamanın və sürətin asılı düsturları bu formada yazılır. Buradan S bərabərdir V, T gedilən yolu tapmaq üçün T bərabərdir S bölünsün V olacaq. V isə dediyimiz kimi bərabərdir S bölünsün T doğrudur. Qeyd. Orta sürət ilə qeyd. Sürət ilə yol düz, sürət ilə zaman isə tərs mütənasib asılıdır. Hərəkət məsələlərinin bir neçə vəziyyəti. Əgər iki cisim eyni zamanda
qarşı-qarşıya hərəkət etməyə başlayarsa, onların görüşmə zamanı T bərabərdir. S bölünsün. V1 üstə gələk. V2 olacaq. Burada V1, V2 iki cisimin sürətləridir. Yəni, ümumi halda göstəririk. Qarşı-qarşıya hərəkət edirlər. V1 V2 aralarındakı məsafə isə S olacaqdır. Əgər iki cisim eyni istiqamətdə hərəkət edərsə, onların görüşmə zamanı T bərabərdir. S bölünsün V1 minus V2 olacaqdır. Yəni, A və B məntəqələr arasında iki cisim eyni zamanda hərəkətə başlayıbdırsa, V1 sürəti ilə bu isə V2. O zaman deyəcək ki, bunların görüşmə vaxtı T bərabərdir. S bölünsün V1 minus V2 cisimi ilə hesablanacaqdır. Orta sürət. V orta bərabərdir. Bütün yolların cəmi bölünsün, bütün zamanların cəmi düsturu doğrudur. S1, S2, S3 və s. bölünsün T1, T2, T3 və s. düsturları orta sürət tapmaq üçün doğru olacaqdır. Yolun birinci yarısını cisim V1 sürəti ilə o biri yarısını isə V2 sürəti ilə gedərsə, orta sürət V orta bərabərdir. 2 V1 V2 bölünsün V1 üstə gələk V2 düsturu ilə hesablanacaqdır. İşçi və hovuz. Bir iş A saatda görülərsə, bir saatda bir iş A saatda görülərsə, bir saatda bu işin bir bölünsün A hissəsi görüləcək. Bir işi birinci işçi A saatda, İkinci işçi B saata ikisi birlikdə X saata görərsə, onda bir bölünsün A, üstə gələk bir saatta bir bölünsün B bərabərdir, bir bölünsün X bərabərliyi doğru olacaqdır. Yəni, burada birinci işçi bir saatda bu işin bir bölünsün A hissəsini, ikinci işçi bir saatda bir bölünsün B hissəsini, cəni ikisi birlikdə isə bir saatda bu işin bir bölünsün X hissəsini görmüş olacaqdır. Və buradan X bərabərdir. Deyə bilərik ki, A, B bölünsün A üstə gələk B olar. Bir hovuzu, birinci boru A saatı, ikinci boru isə B saata doldurar. İki boru eyni zamanda açılarsa, hovuz X bərabərdir. A vurulsun B, bölünsün A üstə gedək B, yəni öncəki düsturdə izah etdiyimiz düsturdan kimi. Boş bir hovuzu birinci boru 6 saat, A saata doldurarsa, ikinci boru isə B saata boşaldarsa, iki boru eyni zamanda açılarsa, bu zaman hovuz X bərabərdir AB bölünsün A minus B saata. Bir işi birinci işçi A saata,
İkincisi B saata görürse B saata görür. Birinci və ikinci işçi birlikdə tez zamanda işin N hissəsini görərsə, ikisi birlikdə tez zamanda işin N hissəsini görərsə, o zaman 1 bölünsün A üstə gələk, 1 bölünsün B, vurulsun T, bərabərdir N, düsturunu yazmaq olar.